Hazırda ən ucuz sintetik narkotik növü kimi çox dövriyə olunan şüşə, batı bütün Azərbaycanı cənginə alıb. Hər gün polis onlarla narkotik avidəçisi və satıcısını aşkarlayıb tutur. Şüşə, batı deyilən maddə, heroin, nəşədən çox fərqlənir. Hazırda yeni yetmələr, 14-17 yaş, hətta qızlar arasında geniş yayılıb. Bəs ata-ana övladının bu narkotik maddəyə qoşandığını xaricən, simasından hansı əlamətlərlə bilə bilər? Həkim psixiatr, narkomaniyanın müalicəsi ilə də məşğul olan Abdullah Şxlinski, batı şişə istifadəsi zamanı görülən əsas əlamətlər barədə danışıb. Həkim valideynləri diqqətli olmağa çağırıb və vacib tövsiyələrini verib. El arasında şişə, batı ilə məlum olan, əslində isə tibbi adı metamfetamin olan narkotik maddədir. Çox təhlükəli sintetik narkotikdir. Bu maddənin birinci dozasını qəbul edən kimi öyrəşmə, asılılıq yaradır. Metamfetamin ilk dəfə Yapon alimləri tərəfindən müharibə dövründə sintez olunub. Yaponiya ordusunun əskərləri heç vaxt yorğunluq hiss etməsinlər, aktiv və daha aqressiv olsunlar, müharibə dəhşətlərindən qorxmasınlar. Nəyə görə şişə adlandırılır? Çünki bu maddə kristal formasındadır, şəffafdır, sınmış şişənin qəlpələrinə bənzəyir. Bu maddə psixosimulyatorlar qrupuna aiddir. Onun təsirinin əsasında biokimyəvi proseslər durur. Bu maddə bədənə daxil olandan sonra adrenalin, serotonin, dopaminin maddələrinin miqdarını sürətlə həddən artıq təhlükəli miqdarda artırır. Stimulyasiya olunmuş psixika bundan sonra dayana bilmir. Bu əlamətlərə görə hər hansı bir şəxsin şişə qəbul etdiyini bilmək olar. Göz bəbəkləri daralır. Birinci qəbuldan sonra bu baş verir. Sifət qızarmış olur. Gözlər şişəyə bənzəyir. Donuq olur. Elə bu narkotikin şişə adlandırılmasının bir səbəbi də budur. Baxışları bir nöqtəyə tikilir. İnsan yerində sakit otura bilmir. Əl ayaqlarını boş yerə tərpədir, ovuşdurur. Hamının sözünü kəsir. Özü durmadan danışır. Ətrafdakıların onun sözünə, reaksiyasına əhəmiyyət vermir. Dəridə qaşınma çoxalır. Uzun müddət qəbul edilərsə, bədəndə müəyyən yaralar əmələ gəlir. Xəstələrin çeynində, kürəyində irinli yaralar olur. Bu yaralar burun və ağız içində də ola bilər. Ucadan qışqıraraq danışırlar. Fikirləri bir-birinə bağlı olmur. Təfəkkür qırıqlığı olur. Bir fikri bitməmiş, o birinə keçir. Nə danışdığını bilmir. Danışıq tezləşir. Qarşısı alınmaz səbəbsiz aqressiya, davaya meyillik, digərlərinə hücum etmə. Tənəffüs səthi fasiləli olur. Nə biz çox tezləşir, sürətlənir. Güclü yuxusuzluq başlayır. Xəstədə həyəcan, təşviş, talaş halları olur. Bu əlamətlərə görə övladınızdan şübhələnə bilərsiniz. Bütün sintetik narkotiklər, şüşə, kokos, spice hamısı oxşar əlamətlər verir. Xəstənin bu narkotiklərdən hansını və neçə müddətdir qəbul etməsini həkim, narkoloq və psixiatr müəyyən edə bilər.